إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Allah subhanahu ta'ala'nın bizdən istədiyi, bizdən tələb etdiyi cəmiyyətin islah olmasıdır. Cəmiyyətin islah olmasıdır və cəmiyyətindəki islah olması hər bir fərdi şəxsin özünü islah etməsi ilə. Cəmiyyət necə islah olur? Hər bir fərdi şəxsin özünü islah etməsi ilə. Yəni, hər kəs özünü islah eləyir, özündə olanı islah eləyir və beləliklə sonra ailəsini, yaxınlarını islah eləyir, övladlarını islah eləyir və beləliklə cəmiyyət islah olur. Və əlbəttə, insanın ən mühüm olan birinci özünü islah eləməsidir. İnsan özünü islah eləməsə, heç kim islah eləyə bilməz. İnsan özünü islah eləməsə, özünü düzətməsə, özündə gözəl əxlaqı yaşatmasa və özündə sünnəyə əməl etməyi yaşatmasa, başqa bir kimsəni islah eləməsi çətindir. Və ya da ki, mümkünsüzdür insan başqa bir kimsəni islah eləsin. Və əlbəttə, insanın bu üzərinə düşən vəzifələr çoxdur. Üzərinə düşən vəzifələr çoxdur. İnsanın özünü islah eləməsi, övladlarını islah eləməsi, zövcəsini islah eləməsi, yaxınlarını, qohumlarını, qardaşlarını islah eləməsi və vaxt da azdır. Və vaxt da nədir? Azdır. Və ona görə insan bütün vaxtını buna sərf eləməlidir ki, hətta buna nail olsun. Bütün vaxtını buna sərf eləməlidir ki, islaha hətta buna nail olsun. Əgər insan bütün vaxtını buna sərf eləyərsə, Allahın izni ilə buna nail olar. Və insanın özünü də islah etməyin yollarından da insanın öz nəfsini hesaba çəkməsi. İnsanın öz nəfsini hesaba çəkməsi və Allah təala Qur'an-ı Kerimdə buyurur ki: "Ey əhəllədinə əmənuttəqullah və tənzur nəfsun mən qaddəmət liqat." Ey iman gətirənlər, Allahdan qorxun və hər kəs sabahsı gün üçün nə etdiyinə nəzər salsın. Yəni hər bir kimsə qiyamət günü üçün nə hazırlayıb ona baxsın. Və bu ayəyə görə alimlər buyururlar ki, hər bir kimsənin nəfsini hesaba çəkməsi vacibdir. Hər bir kimsənin nəfsini, öz nəfsini hesaba çəkməsi vacib. Etdiyi salih əməllərlə, vaxtında fərzləri əda eləyirəmmi, naqislik varmı və həmçinin düşdüyü günahlarla. Və Ömər ibn Xattab radiyallahu anhu deyərdi ki, Həsibu ənfusəkum qablə ən tuhəsəbu. Qiyamət günü hesaba çəkilməmişdən öncə nəfslərinizi hesaba çəkin. Qiyamət günü hesaba çəkilməmişdən öncə nəfsinizi hesaba çəkin. Və insanın bu dünyada nəfsini hesaba çəkməsi, bu dünyadaykən özünü hesaba çəkməsi axirətdə olan hesabını yüngülləşdirir. Və İbn Teymiyyə rahimehullah buyurur ki, əgər bir kimsə nəfsini hesaba çəkər yatmamışdan öncə, nəfsini hesaba çəkər və gün ərzində etdiyi günahlarından tövbə edərsə, o tövbə üzərində yatar və əgər ölərsə, tövbə üzərində ölmüş sayılır. Tövbə üzərində ölmüş sayılır. Və ona görə yaxşıdır ki, insanın, yəni əgər hər gün olarsa daha yaxşı. Əlbəttə, buna
her adam nail olmur. Ama çalışmak lazım. Çalışmak lazım ki insan nefsini hesaba çeksin. Nefsini hesaba çeksin, hiç olmasa bir günde bir dəfə, hiç olmasa haftada bir dəfə, ayda bir dəfə. Bax, etdiyin günahları, etdiyin əməlləri xatırlayırsan, düşdüyün günahları xatırlayırsan. Çünki elə günahlar var ki, insan o günahlara düşür və hətta tövbə eləyir, amma onun cəzası yenə gəlir. Hətta tövbə eləyir. Onun cəzası yenə gəlir. Və Muhammed ibn Sirin Rahimullah deyir ki, mən deyir, bütün mal mülkümü, hər bir şeyimi itirdim. Müflis oldum. Və bunun barəsində düşündüm ki, nəyə görə belə oldu? Və xatırladım ki, 40 il əvvəl bir kimsəyə ey müflis demişdim ona görə. Yəni, bax, bu nəfsi hesaba çəkməkdir. İnsan düşünür nəyə görə gəldi. Çünki nədir? Çünki bizdə qayda var ki, bəlanın gəlməsində ən başlıca səbəb günahdır. Və bəzəndəki bəla etdiyin günahın mislində gəlir. Etdiyin günahın mislində gəlir. Ona görə insan başına bəla gəldiyi zaman günahlarını xatırlamalıdır, tövbə eləməlidir. Və bəzən də insan günah deyil, yəni bəlkə də insana günah görsənmir, bəlkə də Allah qatında günah deyil, qınamaqdır. Qınamağa görə insana onun cəzası gəlir.